Xırdalan şəhərindəki Abşeron rayon mərkəzi xəstəxanasının açılış mərasimində iştirak edən rayon icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Ulu Öndər Heydər Əliyevin səhiyyə sahəsinin inkişafı yolundakı xidmətlərindən geniş söhbət açaraq qeyd etdi ki, Hipokrat andına sadiq qalmaq hər bir həkimin müqəddəs borcu olmalıdır. Zakir Fərəcov həmçinin bu vaxta kimi xəstəxananın yararsız vəziyyətdə olduğunu və heç bir təmir işlərinin aparılmadığını bildirdi. Rəmzi qırmızı lent kəsildikdən sonra tədbir iştirakçıları inzibati binaya daxil oldular. 80 çarpayılı xəstəxanada doğuş, uşaq, cərrahiyyə, ginekologiya, reanimasiya, rengin və s. şöbələr fəaliyyət göstərir. Rayon rəhbərliyi və qonaqlar müasir avadanlıqla təchiz olunan otaqlara daxil olaraq burada yaradılan şəraitlə tanış oldular. Xəstəxananın şəraitindən tam razı qalan icra başçısı səhiyyə işçilərinə işlərində uğurlar arzulayaraq hər zaman əhalinin sağlamlığı keşiyində möhkəm ayıq sayıq durmağı tövsiyə etdi.